Chicago Universitetinin erməni əsilli tələbəsi Aram Branson 21 yaşına baxmayaraq, aram-aram yox, sürətlə xeyli ünvan qazanıb. Şübhəli, potensial suiqəst hədəfləri olan terrorçu, bütün bunların cəmi kimi ittiham olunan müttəhim və nəhayətində özünü ailə dəyərlərinə qarşı çıxan feminist kimi təqdim etməklə kilsənin ənənəvi evliliklərə vasitəçi olmağını qınayan dırnaqarası inqilabçı kimi. Güya kilsə məhəbbətə əsaslanan evlilik anlayışını mülkiyyət münasibətinə çevirirmiş. Əslində, dərdi ailə institutu olmayan Bransonun elə yaşının da belə məsuliyyətli məsələləri qavramağa yetmədiyini nəzərə alsaq, əsl məqsədinin atalarının getdiyi yolu təkrarlamaq olduğunu görmək çətin deyil. Məqsəd erməni kilsəsinin tarixən mövcud olan terrorçuluq yuvasının mahiyyətini qoruyub saxlamaq missiyasını miras almaqdır. Əlqərəz, dırnaqarası qəhrəmanımız Branson azərbaycanlılara qarşı istifadə etməyi planlaşdırdığı bombalar hazırlamaqda ittiham olunur. Bu barədə isə ABŞ-nin Federal Təhqiqatlar Bürosuna istinadən Chicago Sun-Times qəzeti məlumat yayıb. Millət bütövlükdə xəstələnəndə onun hər bir fərdi hansı məkanda olmağının asılı olmayaraq terrorçu kimi, vəhşi kimi yetişməyə başlayır. Bu, erməni vəhşiliyinin bir nümunəsidir. Belə də Asalanın timsalında, Daşnaqüstünün timsalında müxtəlif təşkilatlar formalaşdıraraq türklərə qarşı, müsəlmanlara qarşı terror aktları həyata keçirmişlər. Hətta təkcə bu türklərə, müsəlmana qarşı deyil, elə Sovet İttifaqının vaxtında da Rusiya mehmanxanasının yandırılması və başqa məsələlərdə də erməni terrorun izləri aşkara çıxarılır. Bəli, elə 1988-ci ildən açıq şəkildə Azərbaycan torpaqlarının işğalı prosesi başlayanda ermənilər yenidən terror taktikasını işə saldılar. İttiham olunan erməni əsilli Aram Bransonun otağından partlayıcı hazırlamaq üçün istifadə edilən kimyəvi maddələr aşkar edilməsi də bu baxımdan təəccüblü görünmür. O, Vaşinqton və Bostonda daxil olmaqla dünya üzrə Türkiyə və Azərbaycanın diplomatik nümayəndəliklərinin yerləşdiyi yerlər haqqında məlumat toplamaq məqsədi ilə internetdə axtarış aparıb. İddia edilir ki, məqsəd sui-qəstlər həyata keçirmək olub. Aram Qarabağda yaşayan ermənilərə kömək üçün partlayıcı maddələr istehsal eləyirmiş. Təsadüfü deyil ki, 1920-ci ildə Azərbaycan Cumhuriyyəti işğal edildikdən sonra bölgədə yaranan xaosdan istifadə edən ermənilər Tiflisdə mücadilə aparan görkəmli Azərbaycan siyasi xadimlərini də terror yolu ilə qətlə yetirmişdilər. Məsələn, onlar 1920-ci ilin İyun ayında Azərbaycan Cumhuriyyətinin baş naziri olmuş, xarici işlər naziri olmuş Fətəlixan Xoyskini, cəmi bir ay sonra isə Cumhuriyyət Parlamentinin sədr müavini olmuş Dr. Həsən bəy Ağayevi qətlə yetirmişdilər. 1921-ci ilin iyul ayında isə ermənilər Azərbaycan Cumhuriyyətinin daxili işlər naziri olmuş Behbud Xan Cavanşiri Peraparas otelinin qarşısından çıxarkən öldürmüşdülər. Hətta o zaman işğal altında olan İstanbulda qurulan hərbi tribunal Behbud xanın qatili Misak Torvakyanın ruhi xəstə olduğunu iddia etmiş və nəticədə qatil Amerikaya qaçırılmış və ömrünün sonuna qədər orada yaşamışdı. Cinayətlərə cəhdlərdə təqsirləndirilən Aram Branson isə hazırda Ermənistanda gizlənib. Prokurorluğun açıqlamasına görə federal səlahiyyətlilər Bransonla əlaqə saxlamaq üçün onu ABŞ-yə qayıtmağa və hüquq mühafizə orqanlarına izahat verməyə razı salmağa çalışsalar da, o geri qayıtmaqdan imtina eləyir. Bütün erməni cinayətkarları kimi Aram da qaçır, ədalətdən qaçır.